Avropa İttifaqı Rusiyanın müdaxiləsindən yayınmaq üçün iyunun 7-də keçiriləcək parlament seçkilərində Ermənistana kömək etməyə hazırlaşır. Bunun üçün əvvəlcə Kremlin dezinformasiyasına qarşı hibrid sürətli reaksiya qrupu göndəriləcək. Daha sonra isə Ermənistanda daimi mülki missiya həyata keçirilə bilər. Telegraf xəbər verir ki, bu barədə Azatutyon məlumat yayıb. Radionun əldə etdiyi sənədlərə görə Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan fevralın 13-də Brüsselə məktub göndərərək hibrid təhlükələrə qarşı sürətli reaksiya qrupunun göndərilməsini tələb edib. Eyni tipli, təxminən 20 nəfərlik qrup keçən il parlament seçkilərində Moldovaya göndərilmiş və sosial şəbəkələrdə Rusiyadan yayılan dezinformasiyanın vaxtında aşkarlanması və qarşısının alınmasına kömək etmişdi. Həm Brüssel, həm də Kişinyov layihəni uğurlu hesab edib. indi eyni tədbiri Rusiyanın seçkilərə gözlənilən müdaxiləsi fonunda Ermənistanda tətbiq etmək istəyir. Qeyd edilib ki, Avropa İttifaqı İrəvanı həm iyun seçkilərində, həm də Ermənistan və Azərbaycan arasında davam edən sülh prosesində dəstəkləmək niyyətindədir. Məqsəd Rusiya tərəfindən ölkədə sabitliyi poza biləcək fəaliyyətlərin qarşısını almaqdır. Mənbələr bildiriblər ki, Avropa İttifaqına üzv ölkələr diplomatik korpus və xarici əlaqələr xidmətinə müraciət edərək Ermənistana dəstəyin səbəbini izah etmək və sülh prosesinə mənfi təsirlərin qarşısını almaq vacibliyini vurğulamaq üçün Azərbaycanla əlaqəni davam etdirməyə çağırıblar. Radio əlavə edib ki, missiya mayın 4-də İrəvanda keçiriləcək Avropa Siyasi Birliyinin sammitindən əvvəl fəaliyyətə başlamalıdır. Buna görə mart ayında qərar qəbul edilməlidir. Ermənistan Xarici İşlər Naziri parlament seçkilərindən əvvəl Avropa İttifaqından hibrid sürətli reaksiya qrupu göndərməsini istəyib. Görünən budur ki, Ermənistanda seçkilər ərəfəsində Moldova ssenarisini təkrarlamaq üçün hazırlıq gedir. Bunu Rusiyalı politoloq Andrey Arışov Sputnik Ermənistana deyib. Sandu rejimi ilə Paşinyan hökuməti arasında təkcə xarici işlər nazirləri səviyyəsində deyil, həm də görünür kəşfiyyat xidmətləri vasitəsilə sıx əlaqələr mövcuddur, o bildirib. Arışovun fikrincə, söhbət seçkilər zamanı baş nazir Nikol Paşinyan və komandasının qalib gəlməsini təmin etməkdən gedir ki, bu da geosiyasi xarakter daşıyır. Xatırladaq ki, Ermənistanda parlament seçkiləri iyunun 7-sində keçiriləcək. 2025-ci ilin dekabrında Avropa İttifaqının ali nümayəndəsi Kaja Kallas Brüsselin Ermənistana mina təmizləmə, eləcə də hibrid hücumlarla mübarizə üçün dəstək də daxil olmaqla bir sıra proqramlar üçün 15 milyon avro ayıracağını açıqlamışdı. Kallas İrəvanın Moskvanın seçkilərə müdaxiləsinin qarşısını almaq üçün Brüsseldən kömək istədiyini də bəyan etmişdi. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.